Aprelin 29-30'unda Qazax rayonu istiqamətində gedən döyüşlərdə düşmən ölkənin hərbi qulluqçuları Azərbaycan Dövlət Sərhəd Xidmətinin bölmələri tərəfindən zərərsizləşdirilib. Bu barədə Facebook səhifəsində Ermənistan Müdafiə Nazirliyinin mətbuat xidmətinin rəhbəri Artsurun Ovanisyan məlumat verib. O bildirib ki, Tavuş istiqamətində gedən döyüşlərdə bir hərbi qulluqçuları ağır yaralanıb. O təcili olaraq vertolyotla İrəvana gətirilib. Ermənistanın bəzi kütləvi informasiya vasitələri isə atışma nəticəsində xeyli sayda əskər və zabitin yaralandığını yazır. Aralarında ölənlərin də olduğu deyilir. Xatırladaq ki, Dövlət Sərhəd Xidmətinin yaydığı məlumata görə aprelin 29-30-da Qazax rayonu istiqamətində Ermənistanla dövlət sərhəddində Dövlət Sərhəd Xidməti sərhəd döyüş məntəqələri günün müxtəlif vaxtlarında Ermənistanın silahlı qüvvələrinin bölmələri tərəfindən bir neçə istiqamətdən iri çaplı silahlardan dəfələrlə intensiv atəşə tutulub.